Ağdamın Quzanlı qəsəbəsində uşaq ürəkləri Qarabağda döyünür. Şuar altında məcburi köçkünlər üçün tibbi xeyri aksiyası keçirilir. Məcburi köçkün uşaqlarını müayinə etmək məqsədi ilə Mərkəzi Gömrük Hospitalının 20 tibb işçisindən ibarət briqadası Ağdam rayonuna izam olunub. Müayinələr zamanı səhhətində problem aşkarlanan uşaqların valideynlərinə peşəkar tibbi məsləhətlər verilib və müvafiq müalicələr təyin olunub. Uzi olundu, əməliyyat olmuşdu uşaq. Elə bu xəstəxanada Bakıda, indi də gətdik müayinə olundu. Bakıda olan yüksək ixtisaslı həkimlər, istər dövlət, istər özəl sektordan olan həkimlər bu tibb aksiyalara cəlb olunur və onlara lazımi müayinə və müalicə işləri görülür. Qeyd edək ki, tibb aksiyanın məqsədi Ağdam rayonunda yaşayan uşaqların ən yüksək texnologiyalar əsasında diaqnostik tibb müayinəsinə eləcə də məcburi köçkünlərə yaşadıqları ərazilərdə yüksək keyfiyyətli səhiyyə xidmətindən istifadə etməsinə imkan yaratmaqdır.